yenə yolu azdıq bu yaz axşamı. Ömrü xəyanətlə çürütdü yenə. Yarımçıq böyümüş istənimizi soyuq bir yataqda əritdi yenə. Nə gözün anladı, nə ruhun duydu. Görüb gördüyü və inanmaq çətin. Məndən də dərin dəribin hissi. Adını nə qoyun bu xəyanətin? Hələ də anlaya bilmirəm bunu. Qoxum mu oynadır yerindən səni? Gözüm adi gözdü, dodağım adi. Deneyim artıq dərindən səni. Mən də bir kişiyəm, qınama məni. Mənim ruhumdadır bu hissin çoxu. Axı, güclü olur qadın qeyrəti. Yataq məritdi bu hissin çoxu. Get. Get səni unutsun bu boş otaqda. Nə olar, soruşma içinə nədini. Mən sənin ruhunu isitdim. Qayıt. Get, ərini sizsin, lütbədəndir. Azər Cəfər.